bəzi insanların budilniki. Bir oğlum var burada. Hə. Bəzi bütün bu şeyi ancaq qohumlarına geydirmisən sən. Fərid, Hə. sən bu dilnik və lap tutaq ki, sən ağır yatırsan, deyirsən ki, mən elə bir şey qoymalıyam ki, bu məni oyatsın. Mama sita, hop, hop. Hə. Bu dilnik və bunu qoyarsan, qoymarsan. Yox. Mənim bimin oğlu bunu qoyur. Amma mən bu dilnikə mən nə qoymuşdum deyim. Sovet himni qoymuşdum. Çünki çox şey girir. Qorxu boyanırdım. Yəni adətən çox durmalı olduğum vaxtlarda. Bilirsən, əvvəlki telefon vaxtlarında bu çox rahat idi. Mənim yanımda kiminsə telefonu belə səhər çalanda, dayanmayanda bu dilniki. Mən dururdum onu Nokia-da tutaq ki, çıxardırdım, öyrəşmişdim silah kimi. Çıxardırdım, batareyasını zaten söküb atırdım və yatırdım. Amma indi bunu da eləyə bilmirsən. Amma ən qəribə bu dilniklər Androidlərdə olur. Ümumiyyətlə şeylər. Çox qəribə. Gitaralar, zadlar, bütün musiqi alətlərin qoşulurlar. Medcezir dizisi olur o dəqiqə. Sən səhər oyanırsan, amma günə çox pis başlayırsan ki, Yaman arıyor. Kaş buradan istədiyimiz hər yerə çata bilərdik. Mən tələb eləyərdim ki, Samsung kodunu almalı. Batsız. Bütün telefonlarında. Antaklosko.